Bize qonaqlar gələndə biz pəndir çörək, yəni qaynar qaynar təndirdən çıxartırıq pəndir çörək. Yəni tadıblər bizim çörəkdən pəndirdən. Hamur kündəyə gəlməlidir. Kündəyə hamur gəlməlidir. Yəni bu hamuru götürürəm. Belə yast edirəm. Sonra yumurtanı götürürəm belə. Vururam. Üzünə də xaş-xaşla küncüt vururam. Bir palata da duz suyu dalına vururam ki çörək düşməsin. Belə də təndirə vururam. Təndirə duz suyu vurmuşam ki, təndirə qaplayım. Siz o. Şimdi vereyim ki tendire yapıştırın, yapıştırın. Böyle vurun. Üstüne de duz suyu vururum ki tendir çörek düşmesin. Biraz duz suyu vururum dalına. Sonra da böyle yapıştırın. Nasıl? İndi isti vaxtı ancaq xarici qonaqlardır. Bir daha da cəmaat da gəlib alır. Çörəyi bu qarmaqla götürürəm. İndi çörək hazırdır. Bu dəmir, yəni spesialin dəmirdir bu, çörək çıxartan. Bu ilə, əgər çörək çıxmırsa, bir balaca belə nə eləyirəm, vururam. Çörək belə gəlib çıxartıram, belə. Yəni, belə də çıxartmaq olur. Belə tutursan çörəyi. Belə də çıxarta bilərim. Əgər çörək bir balaca qızarmışsa, onu belə qızartıraq. Mən bura artıq ikinci dəfə də gəlirəm və buranın mətbəxi çox yaxşıdır. Dadlı yeməklər bişirirlər, dadlı salatları var. Baxmayaraq ki, çox sadədir, ev yeməyi kimidir. Nə yiyəcəksiniz bugün? Bugünləri çoban salatı, ayran, bir də çörə, təndir çörəyi zəqaz elədim.